Lənkəran şəhər icra hakimiyyətinin başçısı Talək Qaraşov və Lənkəran rayon prokuroru Natiq Abdullayev, rayonun digər hüquq mühafizə orqanlarının rəhbərləri, prokurorluq işçiləri əvvəlcə şəhərin mərkəzində yerləşən Heydər Əliyev xatirə parkına gələrək ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib önünə tərgül dəstələri düzdülər. Daha sonra tədbir Lənkəran rayon prokurorluğunun inzibati binasında davam etdirildi. Yığıncaqda Lənkəran rayon prokuroru Natiq Abdullayev çıxış edərək prokurorluğun əməkdaşlarını Peşə Bayramı münasibəti ilə təbrik etdi. Azərbaycan Respublikasının baş prokuroru Zakir Qaralovun prokurorluq işçilərinə ünvanladığı təbriki onların diqqətinə çatdırdı. Bildirdi ki, çətin və şərəfli bir təkamül yolu keçmiş prokurorluq orqanları bugün dövlətçilik ideyalarına sarsılmaz inam və sadiqlik nümayiş etdirir. Qanunun aliliyinin təmin olunmasında, cinayətkarlığa qarşı mübarizədə, vətəndaşların hüquqlarının etibarlı müdafiəsində öz xidmətlərini göstərir. Azərbaycanda prokurorluq orqanlarının yarandığı gündən 97 il ötür. Ölkəmiz müstəqilliyi qazandıqdan sonra Azərbaycan Respublikasının prokurorluğu sinfi mənafelərə xidmət edən orqanla qanunun aliliyinin, insan hüquq və azadlıqlarının təmin olunmasına, cinayətkarlığa qarşı mübarizəyə, qanunçuluğun və hüquq qaydasının qorunmasına xidmət edən orqana çevrilməklə sivil və demokratik inkişaf yolu keçib. Prokuror Natiq Abdullayev bildirdi ki, bu gün dövlətimizin başçısının dəstəyi ilə davam etdirilən hüquqi islahatlar nəticəsində Azərbaycan prokurorluq orqanları müasir tələblərə uyğun normativ hüquqi bazası olan yeni mütərəqqi iş prinsipləri və metodlar əsasında fəaliyyət göstərən sivil dövlət təsisatına çevrilib. Tədbirdə prokurorluq əməkdaşları da Peşə Bayramları münasibəti ilə həmkarlarını təbrik etdilər. Sonda prokurorluq işçilərinə mükafatlar təqdim edildi. Məhəmməd Rzayev, İsmail Cəfərli, Elviz Nəsirli, Lənkəran.